Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanlı avtoritet Rövşən Lənkəranski sağdır. Şok görüntülər yayıldı. Məşhur Azərbaycanlı avtoritet Rövşən Lənkəranskinin sağ olduğunu dair sosial şəbkələrdə yayılan görüntülər geniş müzakirə obyektinə çevrilib. Referans Azın xəbərinə görə Rövşən Lənkəranskiniyə Caniyev bənzəyən şəxsin sosial şəbəkədə yayılan video kadrları geniş rəğbət toplayıb. Belə ki, izləyicilərin əksəriyyəti Rövşən Lənkəranskinin hələ də yaşadığını iddia etməyə başlayıb. Bəziləri isə bunun yalan olduğunu, həmin şəxsin isə sadəcə tanınmış Azərbaycanlı avtoritet Rövşən Lənkəranskinin oxşarı olduğunu bildirib.